Bərdədə atın daxili orqanları su kanalına atılıb. Sakinlər həmin ərazidə xəstəliyin yayılmasından narahatdılar. Güman edilir ki, bu hissələr kalbasa məhsulları hazırlanan sexdə kəsilən heyvanlara aiddir. Məsələyə Bərdə rayon baytarlıq idarəsindən reaksiya gəlib. Bərdə rayonunun Mirzəxan kəndindən keçən Qarabağ su kanalına çoxlu sayda kəsilmiş atın daxili orqanlarını atıblar. Yerli sakinlər artıq neçənci dəfədir ki, belə bir vəziyyətin şahidi olduğunu deyir. Rast gəlinir, amma belə kütləvi hala rast gəlməyir. Belə də, valla bu təmiz belə bir yavaşlıq da antisanitariyadır. Buradan uşaqlar gəlir, orta məktəb toxuyurlar, buradan gəlib keçirlər. İnsanlar buradan hərəkət edir. Bunu bu şəkildə bu qaydada eləməyin nə mənası var ki? Nə iç salatıdır? Bunlar hamısı at iç salatıdır. Bildirilir ki, naməlum şəxs və ya şəxslər tərəfindən mütəmadi olaraq kəsilmiş atın daxili orqan və sümükləri doldurulmuş hissələr kanalın kənarına atılır ki, bu da kanalın suyundan istifadə edən əhalinin və heyvanların müxtəlif xəstəliklərə yoluxma ehtimalını artırır. Güman edilir ki, bu hissələr hansısa kalbasa məhsullarının hazırlanma sexində kəsilən heyvanlara aiddir. Burada haradasa belə götürəndə 30-35 at salatı var, yəni qarnı var. Yəni hər bir salat bir ata məxsusdur, yəni elə götürəm. Ona görə də kütləvidir. Bunu gətirib Qarabağ kanalının kənarında, yolun kənarında bu şəkildə olması düzgün hal deyil. Ən azından bunu bastırmaq. İndi bilmir, mənşəyə məlum deyil, bunu həstə deyil, nədir, məlum deyil. Məsələ ilə bağlı Bərdə rayon baytarlıq idarəsindən bildiriblər ki, vəziyyətdən xəbərsizdirlər. Adı çəkilən əraziyə baxış keçiriləcək və araşdırma aparılacaq.